Xərc və məsrəflərin düzgün təsnifləşdirilməsi müəssisənin maliyyə dayanıqlığı və səmərəli idarə olunması üçün əsas şərtlərdən biridir. Xərclər müxtəlif meyarlar əsasında qruplaşdırılır ki, bu da onların təhlilini və idarəsini asanlaşdırır. Əvvəla, iqtisadi məzmununa görə xərclər əmək haqqı, material, enerji və digər əsas elementlər üzrə bölünür. Bu yanaşma müəssisənin resurslarından necə istifadə etdiyini anlamağa kömək edir. İkinci əsas meyar istehsal həcminə görə təsnifatdır. Burada xərclər sabit və dəyişkən olaraq iki qrupa ayrılır. Sabit xərclər, məsələn icarə haqqı, istehsal həcminə bağlı olmadan sabit qalır, dəyişkən xərclər isə istehsalla birbaşa dəyişir. Bundan əlavə xərclər təyinatına görə texnoloji və inzibati xərclərə ayrılır. Texnoloji xərclər birbaşa məhsul istehsalına yönəlib, inzibati xərclər isə idarəetmə və dəstək funksiyalarını əhatə edir. Maye dəyərinə görə isə xərclər birbaşa və dolayı olmaqla iki yerə bölünür. Birbaşa xərclər konkret məhsula aid edilə bilər, məsələn xam mal. Dolayı xərclər isə ümumi istehsal prosesinə aiddir, məsələn elektrik enerjisi. Nəhayət, məqsədinə görə xərclər istehsal və qeyri-istehsal olmaqla fərqləndirilir. Bu təsnifat müəssisəyə yalnız xərclərin təhlilini deyil, həm də daha dəqiq büdcələmə, planlaşdırma və maliyyə hesabatlarının hazırlanmasını təmin edir.